Tasavvur edin ki Yusuf peygamberi quyuya saldılar. Davud peygamberin bədəninə qurt yeritdilər. İsa peygamberi çarmıxa çəkdilər. Məhəmməd peygamberi daşqalaq elədilər. Nə o daşqalaq qaldı, nə o çarmıq qaldı, nə o qul qaldı, nə o qurt qaldı. O sınaqlardan qalı çıxıb Allahın ətəyindən yapışan adamlar bəşəriyyət tarixinin müəllimi oldular, peyğəmbərləri oldular. Bununla həmin peyğəmbərləri öz həyatınla insanlara demək istəyir ki, nə qədər çətinə düşsən, nə qədər dara düşsən, əlin haqdan üzmə, Allahla ol, həqiqətlə ol, Allahla rabitən qırılmasın. Bir daraca ürəyən, böyrəyən, ağrıyan kimi Allaha asi olma, şeytanın dalınca qaçma. Özünü nizam saxla, səni yaradan yoxdan var eləyən xalik var, yaradan var. Sözün canı budur. Ona görə kim olursan ol, nə qədər Allah səni sınağa çəkirsə, bil ki, o sınağın arxasında səni daha çox, daha böyük mükafat görür.